də əmək müqaviləsi bağlanır, lakin əmək müqaviləsinin bitməsinə qalmış özləri həminki müəssisəyə yaxınlaşırlar, davam edib etməyəcəyini soruşurlar. Konkret bir cavab verilmədiyi üçün onlar da çıxılmaz vəziyyətdə qalırlar. Müddət bitəndə isə sağollaşırlar. Bu nə qədər qanunvericiliyin tələbinə uyğundur? Bu qanunvericiliyin tələbinə uyğun deyil. Elə ötən ilin avqust ayında İnzibati Əmək Məcəlləsinə edilən dəyişikliklərdən biri bununla bağlı olub. Əmək Məcəlləsinin 73-cü maddəsi müddətli əmək müqaviləsinə xitam verilməsinin qaydasını tənzimləyir. Əvvəlki redaksiyada göstərilirdi ki, əgər əmək müqaviləsi müddəti bitdikdən sonra əmək münasibətləri davam edirsə və əmək münasibətlərinin bitirilməsi ilə bağlı tərəflərdən biri digərinə məlumat vermirsə, əmək müqaviləsi əvvəlki müddətə uzadılır. Həmən dəyişiklikdən sonra isə redaksiya daha da dəyişdirildi və daha da təkmilləşdirildi. Həm köhnə redaksiyada, həm yeni redaksiyada, bəli, 73-cü maddənin birinci cümləsi əmək müqaviləsinin müddəti bitdikdə əmək müqaviləsinə xitam verilir sözü yazılıb. Müddəti bitdikdə əmək müqaviləsi xitam verilir. Sonra artıq yeni dəyişiklikdən sonra qanunvericilik işə götürənin də işçinin də üzərinə öhdəlik qoyur. Artıq əmək müqaviləsinin müddəti bitdikdən 7 gün sonra deyil, əmək müqaviləsinin bitməsinə azı 7 gün qalmış, tərəflərdən biri digərinə əmək müqaviləsinə xitam verib-verməyəcəyi barədə məlumat verməlidir. İstəyir işçi işə götürənə, istəyir işə götürən işçiyə. Müqavilənin bitməsinə azı 7 gün qalmış, bir tərəf digərinə məlumat verməlidir. Bu məlumat verilmə həm kağızdaşıyıcıda aparıla bilər, yəni məktub göndərə bilərlər. Eyni zamanda əmas üzərində yazışmalar modulundan istifadə etməklə biri digərinin şəxsi kabinetinə göndərə bilər. Amma hər bir halda müqavilənin bitməsinə azı bir həftə qalmış olmalıdır. Bu proses olmalıdır. Yəni, olmalıdır. Mən məlumat vermirəm kimi bir səlahiyyətim yoxdur. Var. Məlumat verməyə bilər. Amma məlumat vermirsə, avtomatik müqavilə uzadılmalıdır. Yəni, 7 gün ərzində müqavilənin bitməsinə. Misal, bugün ayın tutaq ki, 18-idir. Müqavilənin müddəti 25-də bitir. 7 iş günündən mi gedir, sadəcə 7 gündən mi gedir? Azı 7 gün ərzində. 7 gün ərzində, həftə sonlarda daxil olmaq şərti ilə. Bəli. Əgər artıq ayın 19-u oldu, mən işə çıxdım, mənə məlumat verilməyibsə, demək ki, mənim müqaviləm avtomatik olaraq növbəti müddətə. Bəs orada uzadılma müddəti nə qədər tənzimlənir? Əmək müqaviləsi hansı müddətə bağlı? Faktiki. 3 aylıq müqavilə bağlanmışdı, 3 ay keçib müqavilənin müddəti bitib, müqavilə bitir, müqavilə yenə də 3 ay müddətinə uzadılır. Çox zaman vətəndaşlar belə başa düşürlər ki, artıq mənim müqaviləmin müddəti 6 aylıq oldu. Xeyr, 6 aylıq olmur. Yəni 3 ay idi, 3 ay uzadıldı. Növbəti 3 ay bitəndə bir də 3 aylıq uzadılacaq. Yəni hər dəfə 3 ay ola bilər, adam müqaviləsini bağlasın 3 aylıq, artıq 1 ildir belə işləyir. Yəni 3 aylıq da 4 dəfə uzadılıb, vətəndaş və ondan sonra müqaviləsinə xitam verilir, deyək ki, müddətin bitməsi ilə. Olur elə hallarda olur ki, vətəndaş deyir ki, mənim müqaviləm 1 illik idi, mənim müqaviləm uzadılıb, nəyə görə və yaxud 9 aylıqdır, mənim müqaviləm 9 aylıq da uzadılmalı idi, amma 3 aylıq uzadılıb və sonunda mənim müqaviləmə xitam verilib. Biz elə olan halda izah edirik ki, müqavilə 9 aylıq deyil, müqavilə 3 aylıqdır. Qanunvericilik göstərir ki, müqavilənin müddəti bitdikdə müqavilədə göstərilmiş müddət ərzində yenə də uzadılır. Yəni 9 aylıq, 3 aylıqdırsa uzadıldı, oldu 6 ay, amma yenə də müqavilə 3 aydır. 6 ay əmək münasibətləri davam edir. Amma əmək müqaviləsinin müddəti 3 aydır və o uzadılmanın da nəzərlənən 73-cü maddəsi tənzimləyir.